2025-ci Toyota Highlander 2.4 motor, 16.000 mil yürüyüş, 18.000 dollar start qiymətlə maşın çıxarılır xəraca. Maşınımıza sağ hissədən zədə yoxdur, sol hissədən də bufer hissəsində zədə var, fara və krilo hissəsində zədəsi var maşının. Maşını sağdan təqdim eləyir, sağdan krilo normal vəziyyətdədir, qapılarda hər hansısa bir problem yoxdur, plasmas yerindən çıxıb yerinə taxılmalıdır, digər hissədən maşınımızın zədəsi yoxdur yoldaşlar. Arxa hissədən normal vəziyyətdə, soldan maşında da zədəmiz nədir? Soldan sol hissədən qapı hissəsində burada minimal bir batığı var, o da təmirə yararlıdır, açarsız daxil olma, kör nöqtə mövcuddur maşınımızda. Maşın salonu təqdim edək, maşın salonu. Multirol monitor, koja salondur, atan airbaglardan, sidin airbag, tavan airbag atıb, sidinin elektron idarə olunması mövcuddur maşında. Maşın salonu çox gözəl, ideal vəziyyətdədir. Kimlərə lazımdırsa əlaqə saxlayın, köməkliyi göstərir. Arxa salonda normal vəziyyətdə hər hansı sökülmə və yaxud da digər zədələr yoxdur. Buradan maşın VIN kodumuzu paylaşdım.